derecelerimizi, son etütlerini sağlarız. Son günlerini yaşayırız, son ayını, yani həftəsini yaşayırız. Hamınıza uğurlar arzulayıram. Bir zaman əlinizdə ağır sumkayla, çantayla, yani kitab dərslərlə ağlaya-ağlaya, kimiz gülə-gülə, kimiz sevinclə, qohumlarınızla, valideyninizlə, nə bilim, sevərək, nə bilim, ağlaya-ağlaya, necəsə gəlmişsiniz məktəbə. Bu günlərim artıq son anlarınızdır, son günlərimizdir. Düzdür, üzüzdə hamımızın sevinc təbəssümü var. Arzu edirəm həmişə elə sevincli olun. Hər zaman mən sizi görəndə, siz məni görəndə haradasa bir tədbirdəmi, haradasa, nə bilim, mən sizləmi, harada yaxşı vəzifələrdə olun. İnşallah. Uğurlar arzulayıram hamınıza. Amin. Xoş sədanızı eşidim, sevinim. Mən o sizin üçün çəkdiyim, ömrümü şam kimi əritdiyim sizlər var ha. Hər adınızı görmüşəm, əsəbləşmişəm, gülmüşəm, sevinmişəm. Arzu edirəm ki, xoş xəbərlərinizi, universitet xəbərinizi eşidim, bax bu yaxınlarda. Birinci buraxış imtihanının nəticəsi çıxsın, sonra ali məktəb imtihanına. Hamımızın yer bir vəzifədə görüb olmağınızı istəyirəm. Düzdür, aramızda olmayan bir neçə şagirdimiz var, o da üzüvlü səbəbdəndir. Bugün dərsdə iştirak edəmiş son dərsimizdə. Son məni işdirsiniz. Hazır. Məni işdirsən. Gör, mənə... Gör, necə işdirsən. 10 milyondur. Aç, onu da gör, mənə dedim. Buraya da dəyəcəm, mənə işdirsən. Əvşan bir adı qayıdır. Zərər verir. Baxanda, nə bilim, hansı hisslərinizi baxarsınız? Özünüz, evlatlarınız, hər biriniz bir evin... Dirəyi. Bəli, bağlı, gözü, güzgüsü, hər biriniz ailənin güzgüsüsünüz. Ümid edirəm ki, arzu edirəm ki, inşallah gələcəkdə sizin evlatlarınız da sizin düzgü tərəfdən baxılmış güzgünüz olsun. Yol düzgünüz. Olar inşallah. Yəni, hər birinizə xoşbəxtini yazılıyıram. Mən bilən şey görürüm. Güləriniz olun həmişə. Xoşbəxt olun, güləriniz olun, mehriban olun, sevin. Evdə ailənizi, valideyninizi, sonra yaxınlarınızı, gəldiniz məktəbə, məktəbi. Bəli, bax bu parka arxası sizin son anlarınızın parka arxasıdır. Düz də oturasız parka arxasında. Gələcəyinə universitet parkalarının arxasında oturmağa arzu edirəm. Universitet. Sonra. Düz yola gedirəm. Bəzən şirin yuxulardan dönüb şıldan keçib qıza sevincilə yürürəm. Doğma məktəb yollarında bir vaxt sənin sözlərinə gizli-gizli gülərdik biz deyəndə ki vaxt gələcək bu günləri anacaqsın əziz müəllimim dediklərin dolu imiş sətir-sətir nə olar sən o günləri bircə anlı geri gətir Siz müəllimim, dediklərin doğru imiş sətir sətir Nə olur sən o günləri bir canlı geri getir Siz Keçəcəksiz Ələ də sən için için Alıb alıb yanacaqsın Onda məni anacaqsın Əziz müəllimim Dediklərin dolu imiş sətir sətir Nə olar sən o günləri bir canlı Geri gətir Əziz müəllimim
başlayalım. Ya sabah 5 yıl var insanım. Daha az öyle. Ben de. Ali yaz. Ay ben de. Ben de. Ben de.
Ben de başlamadım. Ben de